Ben size lezer kıram. Ele bil ki milyon ilin ağrısı var yüreğimde. Şüphe hesret gecelerin, sana gelip çıkmayan bu küçelerin. Bir de cıra bilmediğim bir şeklin ağrısı var yüreğimde. Darıxmamak korkusu var yüreğimde. Yaşamak için dualardan yapışıram. Yaşamağa çalışıram. Dualarım nefesimin sayın keçir. Sanki mene ümitleri bircə tanır seçir. Belki de sen düşünürsen unutacak evvel axır. Ne unutmak. Her bir ayda izimiz var. Sentyabr, oktyabr, noyabr. Her fəsildə bir xatirə. Unutmaq da olmur axı birdən-birə. Gör nə qədər zaman keçir. Elə bil ki xatirələr də and içib səni mənə unutdurmur. Bu ayrılıq həqiqətdir, yuxu deyil. Heç tarix də saat qurmaq yatmaq üçün. Biləsən ki çalışmıram unutmaq üçün. Çünkü hələ darxıram. Sənsiz hələ darxıram. Sənsiz hələ darxıram. Zaman keçmir, saatımın əqrəbləri həyatıma zəhər verib. Sanki məndə min nəfərin kədəri var. Görsələr heç inanmazlar bu dərdi bir nəfər verib. Görsələr heç inanmazlar bu dərdi bir nəfər verib. İndi məni başa düşən, dərdlərimə şərik olan biri yoxdur. Külək, yağış, şeir, mahnı, hər şey səni xatırladır. Yer üzündə darıxmamaq yeri yoxdur. Kaş ki gəlib görəsən ki, yollarında gözüm qalıb. Ürəyimin döyündüzü sayı qədər ürəyimdə sözüm qalıb. Kaş ki gəlib görəsən ki, bir dəlinin kölyəsi ilə danışmağı necə olur? Bir insanın doğmaları ətrafında tənhalığı, alışmağı necə olur? Kaş ki gəlib görəsən ki, bir adamın ölməyən bir qadına yas saxlamağı necə olur? Kaş ki gəlib görəsən ki, bir kişinin ağlamağı necə olur? Kaş ki gəlib görəsən ki, dua edən əllərində göz yaşı var. Ağlım unut desə də lan, ürəyimin yaddaşı var, ürəkdir bu. Ona bir zəkərmə belə söz kesilmək olmur axı. Ürək çoxdan unutubdur unutmağı. Ürəkdir bu. Məndən olsa unudaram. Məndən olsa darıxmaram səhər axşam. Ölüm gəlsə ölümə də yubanmaram. Vallahi elə ümidliyəm. Qabağıma çıxıb desə o gələcək. Uşaq kimi uşağa da inanaram. Darıxmağın faydasının olmadığım bilə-bilə darıxıram. Sənsiz elə darıxıram. Sənsiz elə darıxıram. Pisdən haqqı. Bizdən haqqı yerin dolmur. Mənə qoyub getdiyin hər xatirəyə and ola ki, sənsiz olmur. Vallah olmur. Axı mənə deyirdilər bu dünya çox balacadır. Axır əvvəl görüşərsiz. Sən haradasan? Necə şəhər uzaqdasan? Axı niyə qarşılaşa bilmirik biz? Nə olar qayıt? Mütləq qayıt. Qayıt gəl ki, nəfəsini bir də duyum. Qayıtmasam mən bu boyda darıxmağı hara qoyum? Hara qoyum darıxmağın içindəki saçlarının qoxusunu? Necə görüm mən bir də bu şirin sevgi yuxusunu? Necə görüm gözlərini, baxışını? Həsrətin də düşmən kimi boğur məni. Heç bilmirəm kim udacaq ölüm dilim yarısını. Nə olar qayıt, mən uduzmaq istəmirəm. Darıxmaqdan şeir yazmaq istəmirəm. Sən olanda təbəssümüm bəhs edirdi xoşbəxt olub. Sən olanda nəfəsin də güc verirdi ürəyimə. Sən olanda bəxtə verdim. Sən olanda xoşbəxt idim. Sən ki yoxsan, heç bilmirəm hara gedim. Bu darıxmaq, bu zəhrim var. Elə hissli kəlmələr də bəhs eləmir izah edim. Deyim, belə darıxıram, sənsiz elə darıxıram,
Sensiz elə darıxıram. Sensiz elə darıxıram. Sensiz elə darıxıram.